bu qədər teleqrama, bunu nəyə dəyər? Buna hələ də bugünkü günə kimi ağqardaş Qaraşov Masallı rayon meşələrində narkobaronluq eləyir. Kanalımıza müraciət edən Cəlilabad rayon Soyqubulaq kənd sakini Mirxas Sadıqov deyir ki, Cəlilabad rayon meşələrində təbiətə qarşı soyqırım edilir. Səbəb isə Meşə Təsərrüfatı İdarəsi rəhbərliyinin və meşə gözətçilərinin talançılıqla məşğul olması və yeyinti hallarına yol verməsidir. Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayevə müraciət etdiyini deyən şikayətçi əlavə edib ki, göndərilən yoxlama da qərəz nümayiş etdirib. Cəlilabad rayon meşələrində soyqırım gedir. Meşə gözətçiləri, meşə idarəsinin direktorları, bunların hamısının başları qarışıqdır meşələri qırmağa, talan eləməyə. Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayevin qəbulunda olmuşam, ona bütün sənədləri, bütün faktları, sübutları hamısın, ona bütün materialların hamısını danışmışam, hamısının faktı, sübutu ona vermişəm. Ondan sonra, ondan 2-3 gün sonra Ekologiya və Təbii Sərvətlər ətraf mühitin nümayəndəsi, Məhəddin adlı şəxs nümayəndə yoxlamaya gəlib. Ona 11 saylı, 12 saylı, 13 saylı, 14 saylı, 18 saylı və 9 saylı dolayların bütün əkinlərini ona göstərmişəm. Göstərmişəm. Göstərəndən sonra ondan mən ağ tələb elədim. Ağ tələb eləyəndə o qayıtdı mənə dedi ki, burada heç bir əkin yoxdur, mən sənə heç bir axtı tələb eləsən də mən bunu sənə verə bilməyəcəm. Azərbaycan Respublikasının prezidentinə teleqrama vurdum. Bildirdim ki, Məhəddin Babayev bu işlə sırf bunun ağqardaş Qaraşovun göstərişi ilə gəlibdir. Ağqardaş Qaraşov Meşələrin İnkişafı Departamentinin direktorudur. Bunlar bütün olan cinayətləri, bütün faktları hamısını örtbasdır elə gizləyirlər. Bunlar bir dəstə qrupadlar. Şikayətçinin iddiasına görə Meşələrin İnkişafı Departamentinin rəhbəri Ağa Qardaş Qaraşovun Masallı meşələri ərazisində narkotik yollarının becərilməsində də əli var. 95-ci ildə Ağa Qardaş Qaraşov orada özü işləyibdir. Saska müdürü işləyib. Sahə müdürü. Sahə müdürü işləyibdi. Ağqardaş Qaraşov orada sahə müdürü işləyəndə Masallı rayon orada direktor işləyibdi. Siyasət Qarayev. Siyasət Qarayev orada direktor işləyib. Orada küllü miqdarda nəşə əkin bağları aşkar olunubdu. Orada bütün silahlı qüvvər, bütün texnika, bu diskdə hər bir şey sumutdur, faktdur. Bu diskdə hər bir şey var. 2019-un avqustu, may aylarında da yenə də həmin bütün o 2 hektar nəşə bağı yenə də 8 saylı dolayda aşkar olunubdur. Hələ də bugünkü günə kimi də həmin şeylər davam edir. Maşınlar, bu evlər, bu saraylar ondan sonra bunlar hardan gəlir, nədən gəlir? Hamısı bunlar, hamısı bu nəşələrin, tireklərin pullarıdır. Xahiş edirəm, bu haqda mənə köməkli gələsinlər. Ağqardaş Qaraşov cənub bölgəsinə qənim kəsilib. Kanal 13 olaraq süjetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.